Salam değerli kanal izleyicilerimiz. Hoş gördük sizleri. Sabunçu rayon Zabrat kəsəbəsində 198 sayılı marşrutun sonuncu dayanacağında yeni bir həyət evi satışa çıxıb. Değerli kanal izleyicilerimiz, zähmet olmasa videomuzu sona dek izleyin. Ev hakkında bütün məlumatlar video daxilinde qeyd olunub. Kanalımıza dəstək olmaq üçün videomuzu beğenmeyi, kanalımıza abunə olmağı unutmayın. Daxil olmuşuq həyətə. Ev 2,2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. 9 daş kürsülü və cüt daşdır. Evin həyətinə girişdə sol tərəfdə gül əkmək üçün yer ayrılıb. Kommunal və kombi xətləri çəkilib. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Real alacağı qiymətdə razılaşmaq mümkündür. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45 48 Nömrəmiz ekranda da qeyd olunub. Dəyərli kanal izləyicilərimiz, bu və ya başqa elanlar üçün kanalımıza müraciət edə bilərsiniz. Və biz daxil oluruq evə. Dəhliz. Ev gördüyümüz kimi koridor sistemi ilə tikilib. Girişdə koridordan sol tərəfdə mətbəx yerləşir. Bəli, biz daxil oluruq mətbəxə. Mətbəxin ölçüləri 3-4-dədir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra keçirik. Koridordan solda uşaq otağı yerləşir. Bura uşaq otağıdır. Uşaq otağının ölçüləri 3,50-nin 4-dədir. Uşaq otağından sonra keçirik. Koridordan sağ tərəfdə zal yerləşir. Daxil oluruq zala. Zalın ölçüləri 4-ün 6,50-yədir. Zalın da pəncərəsi həyətə baxır. Və koridorun sonunda solda bir yataq otağı yerləşir. Bu yataq otağının ölçüləri 4-ün 4,50-yədir. Koridorun sonunda keçirik sağda digər bir yataq otağı yerləşir. Bu yataq otağının ölçüləri 4-ün 4-dədir. Və koridorun sonunda sanuzel. Sanuzelin aksesuarları yerləşdirilib hazırdır.
Ve değerli izleyicilerimiz, ben bir daha elanımızı tekrardan yenileyim. Sabunçu rayon Zabrat kasabəsində 198 sayılı marşrutun sonuncu dayanacağında 2,2 sot torpaq sahəsində tam təmirli 4 otaqlı həyət evi satışa çıxıb. Evin qiyməti videonun aşağı hissəsində qeyd olunub. Real alıcıya qiymətdə razılaşmaq mümkündür. Ətraflı məlumat almaq üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlaya bilərsiniz. Və bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olaraq bildirişləri açıq saxlamağı və kanalımıza dəstək üçün videolarımızı bəyənməyi unutmayın.